Qarabağda yaşayan mülki erməni sakininin Laçın dəhlizindəki Azərbaycan postuna yaxınlaşaraq yardım istəməsi və onun ehtiyaclarının lazımi səviyyədə qarşılanması Ermənistanın rəsmi dairələrində və Xankəndidəki separatçılarda qıcıq yaradıb. Bugün erməni mətbuatında yayılan rəsmi açıqlamalar və bəyanatlardan görünür ki, qarşı tərəf məsələnin mahiyyətini təhrif edərək həmin mülki şəxsin azərbaycanlılara müraciətinin əsl səbəbini gizlətməyə çalışır. Ermənilər həyasızcasına belə təqdim edirlər ki, güya heyvandarlıqla məşğul olan həmin mülki şəxs yolu azaraq Azərbaycan postuna yaxınlaşıb. Üstəlik o da iddia olunur ki, erməninin geri qaytarılması üçün Rusiya sülh məramlarının vasitəçiliyi ilə Azərbaycan tərəfi ilə günlərlə danışıqlar aparılıb. Ermənilərin söz gedən məsələdən dolayı hazırda isterik tərz nümayiş etdirməsində əslində təcrübəli heç nə yoxdur. Aydındır ki, apardıqları əsasız təbliğat darmadağın edilib. Bütün dünya gördü ki, Azərbaycan vətəndaş cəmiyyəti fəallarının Xankəndi yolunda keçirdiyi etiraz aksiyası Qarabağdakı mülki şəxslərə qarşı yönəlməyib. Birincisi, erməni iddialarının tam əksi olaraq hər gün Laçın dəhlizindən Xankəndinə humanitar yüklər daşınır. Azərbaycan orada yaşayan insanların humanitar ehtiyaclarının qarşılanmasını öz üzərinə götürməyə hazır olduğunu açıqlayıb. Çünki dövlət başçısı İlham Əliyev də çıxışlarında dəfələrlə qeyd edib ki, Qarabağda yaşayan ermənilər Azərbaycan vətəndaşlarıdır. Nəhayət, Laçın dəhlizində postumuza yaxınlaşan erməninin azərbaycanlılar tərəfindən xüsusi diqqət və qayğı ilə qarşılanıb yola salınması isə separatçıların apardığı yalan kampaniyasının üzərindən çarpaz xətt çəkmiş oldu. Görüntülərdən də aydın olur ki, postumuza yaxınlaşan erməni Azərbaycan tərəfinin ona göstərdiyi diqqət və qayğıdan çox məmnun qalıb. Ona təqdim olunan sovqatları da böyük həvəslə qəbul edib, hamıya öz təşəkkürünü ifadə edib. Əlbəttə, bu səhnə Xankəndidəki separatçıların təbliğatına uyğun deyil və apardıqları məkirli kampaniyanı tam mənada ifşa edir. Qorxduqları odur ki, belə hallar təkrarlana və hətta kütləvi hal ala bilər. Gec-tez Qarabağ erməniləri həqiqəti dərk edəcəklər ki, Azərbaycan bayrağı altında sığınmaqdan başqa çıxış yolları yoxdur. Əslində onlar bugün Xankəndidəki separatçıların təxribatçı planlarının və rəsmi İrəvanın yanlış siyasətinin qurbanlarıdır. Onlar Azərbaycan vətəndaş cəmiyyəti fəallarının Xankəndi yolunda keçirdiyi aksiyaya görə yox, məhz öz baş bilənlərinin çirkli oyunlarına görə böhran içindədirlər. Azərbaycanın sülh çağırışlarına cavab verilməməsi daha çox erməni əhalisinin zərərinə işləyir. Əslində dünyanın bilməli olduğu bir həqiqət var. Bugün Azərbaycan vətəndaşları Xankəndidə girov saxlanılır. Biz isə onları xilas etmək istəyirik. Aqil Musa, Daşqın Həsənov, Heydər Həsənli, Misiya TV.